Salam kanal izleyicilerimiz, size #5 kvadrat radma üç otaq belə bir mənzil çəkib təqdim eləmək istəyirik. Mənzil kiraya bir mənzildir. Gördüyünüz bu mənzilin koridor hissəsi. Buradan sağ tərəfdə mənzilin bir sanuzeli yerləşir. Gördüyünüz mənzilin bir sanuzelidir. Bu mənzilin detski yataq otağıdır. 11 mərtəbəli binanın 4-cü mərtəbəsində kiraya bir mənzildir. Mənzilin aylık kiraya haqqı 300 manat təşkil edir. Mənzil boş bir mənzildir. Burada yenə koridor isə. Burada böyük bir geniş gördüyünüz qonaq otağıdır. Mənzildə kombi sistemi çəkilib hazır. Kombi sistemi var. Qazı su işığı daimidir. Bu mənzilin böyük qonaq otağı. 20 yanvardan cəmci 7 dəqiqəlik yol məsafəsidir. Bakı-Sumqayıt yol məsafəsi ve Abşeron Gənclər Şəhərci İriyat Ticaret Mərkəzi ilə üzbüz 11 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Bu gördüyünüz mənzilin yataq otağı. Mənzilin yataq otağıdır. Yataq otağı. Bu mənzilin ikinci sanuzelidir. Sanuzeller qeyd elədiyim kimi ayrı-ayrıdır mənzildə. Mənzilin ikinci sanuzeli. Bu da mənzilin mətbəx hissəsi. Gördüyünüz mənzilin mətbəx hissəsidir. Böyük geniş bir mətbəx hissəsidir. 11 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Bakı Sumqayıt yol massivi Abşeron Gənclər Şəhərci. 10 nömrəli orta məktəbin tam yaxınlığında gördüyünüz mənzilin mətbəx hissəsi. Bu hissə balkon hissədir. Gördüyünüz kimi balkon bağlıdır, reşotkadır. Bu da kombi sistemidir. Qaz sayğacı kombi sistemi. Mənzil Bakı Sumqayıt yol massivi Abşeron Gənclər Şəhərci Riyad Ticaret Mərkəzi üzbüz 11 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 20 yanvardan mənzilə cəmsi 20 dəqiqəlik yol məsafəsidir. 7-10 dəqiqəlik da belə deyək. Mənzilin qiyməti 300 manat təşkil edir. Kirayı, aylıq kirayı haqqı bizimlə əlaqə saxlamaq üçün aşağıda nömrələrimiz qeyd olunacaq. Kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkürlər.